Göyçay rayon Lekçıplak kəndinin sakinləri bir neçə rayonu birləşdirən və kənd ərazisindən keçən mərkəzi yolu bağlayaraq yetişdirdikləri məhsulu xarici və paytaxt bazarlarına çıxarmaqla bağlı yaradılmış süni əngəllərə etiraz edirlər. Aksiyada sakinlər rayondan seçilmiş millət vəkilini və rayon icra nümayəndəsi ilə görüş tələb etməsinə baxmayaraq, əraziyə cəlb olunmuş polis qüvvələri aksiyanı dağıtmağa çalışarkən, deputat sizin yerinizə pomidor satan deyil tipli ironik cavabla qarşılaşıblar. Cana gələn əhali tələblərinin yerinə yetirilməyəcəyi təqdirdə Bakıya prezident aparatına yürüş edəcəklərini bildiriblər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.